Badamlı, adı və dadı ilə təbii mineral süfrə suyu. Dünənki informasiyalar bizi xeyli ümidləndirir. Xüsusən də Türkiyə mediasının, sonra ardınca da Rusiya mediasının Azərbaycan ordusunun Şuşaya daxil olması ilə bağlı və yaxud da Şuşa yaxınlığında olması ilə bağlı səsləndirilən fikirlər, xəbərlər bizi ümidləndirir Şuşanın azad olunması ilə bağlı. Erməni tərəfi bir neçə dəfə açıqlamalar verib. Bugün biz Şuşaya baxırıq. Ümumiyyətlə Şuşanın gəlin bir relyefinə baxalım dostlar. Şuşa bax göründüyü bu ekranda gördüyünüz bax bu coğrafiyadadır. Fikir verin, bax dörd bir tərəfi xəndəklərdir. Bax bu Pənahəli xanın inşa etdirdiyi bir şəhərdir və bura dağdır. Fikir verin, ortası dağdır. Qıraqları xəndəklərdən ibarətdir və bir neçə yol var. Bax buradan əsas yol budur. Sonra digər tərəfdən, Laçın tərəfdən gələn yoldur, bu yoldur. Bu yoldur. Və bir də Şuşanın öz Daşkənd tərəfindən, daha doğrusu Daşkənd tərəfdən, yəni Xankəndinin istiqamətindən gələn digər bir girişi də var Şuşanın. Ümumiyyətlə 3 dənə girişi var. Pənahəli xan da buranı 3 girişli eləyib ki, həm buradan İrəvan xanlığı ilə, həm Gəncə xanlığı ilə, həm də belə deyək də Azərbaycanın şərq hissəsi ilə əlaqələrini qursun. Bəli, hazırda gördüyünüz bu Şuşadır. Bir gün əvvəlcədən peykdən çəkilmiş şəklidir Şuşanın və biz indi bugün Şuşaya Azərbaycan ordusu necə girə bilər, hansı istiqamətdən girə bilər və düşmənin verdiyi xəbərləri müzakirə edirik. Bax, erməni tərəfinin açıqlamasında Azərbaycan ordusunun Daşaltıda əməliyyat apardığı barədə məlumatlar var idi. Və mən sizə əmin edə bilərəm ki, bizim ordumuz heç vaxt bura girməz. Yəni, məncə, Şuşa alınmamış, ordunun bura girməyi mənasızdır. Görürsünüz, Daşkənd böyük bir kənddir. Şuşanın düz altındadır. Fikir verin, bura Şuşadır, dağın başıdır. Düz dağın ətəyində Daşaltı kəndidir. Buradan 2 kilometr falan ərazi var bu Şuşaya. Və fikir verin dostlar, bu Şuşa divarlarıdır və Şuşanın qala divarlarından, bu divarlardan Daşkənd tamamilə nəzarət altına alınır və burada istənilən, yəni hətta bura ordunu salmaq, burada ordunu itirmək deməkdir. Və 92-ci ildə də burada belə bir əməliyyat, Daşaltı əməliyyatı aparılır və Azərbaycan ordusu orada məğlub olmuşdu. Ona görə də mən inanmıram ki, bizim ordumuz bu səhvi təkrarlaya və Daşaltıya girər. Ola bilsin ki, burada diversiya, belə deyək də, komandalarımızdan müəyyən bir qrupu girib hansısa bir əməliyyatlar apara bilərlər. Amma ordunu bura yeritmək, yəni Şuşanı işğaldan azad etməmiş ordunu bura yeritmək mümkün kimi görünmür. Digər bir açıqlamada Şuşanı Muxtar kəndi ərazisindən, yəni Şuşaya hava istiqamətindən 1,5 kilometrlik məsafədə olan Muxtar kəndində olması ilə bağlı döyüşlərin burada getməsi ilə bağlı məlumat var. Bu bir qədər məntiqli görsənə bilər. Çünki burada səviyyə, baxın Daşaltıda səviyyə necədir? Daşaltı kəndi görürsünüz ki, düzlərənin dibindədir və buradan qala divarlarından Daşaltını vurmaq çox rahatdır. Muxtar kəndi isə bir qədər Şuşa ilə təxminən eyni ölçüdədir. Yəni, düz Şuşa bir qədər yenə də böyük məsafədə qalır, hündürlükdə qalır, yüksək məsafədə qalır. Amma buradan biraz məntiqlidir ki, buradan gəlib atışlar eləmək olar. Amma fikir verin, mən xəritəni lap yaxınlaşdırdım. Buradan Şuşaya gedən yol yoxdur. Baxın, bu Pənahəli xanın taktikasına görə Şuşanın 4 bir tərəfindən, daha doğrusu 3 tərəfi
xəndəklərlə, bax bu şəkildə xəndəklərlə, dərələrlə əhatə olunub və bu xəndəklərdən də yəni düşmənin o vaxt Qarabağ xanlığının qorunması nəzərdə tutulurdu və ona görə bu xəndəklərdən keçib getməyə ciddi bir yol görmürəm mən burada və yol yoxdur. Mən çox yaxınlaşdırdım, baxam ki, yol tapam. Dərənin içindən bir yol gəlir, o da Daşaltıya gəlir deyəsən, heç orada da yoxdur yol. Buradan yol gedir, fikir verin, buradan yol gedir Şükəndə və Şükənddən də gəlir, Şükənddən də yol gəlir hara? Şükənddən də yol gəlir Daşkəndə. Daşkəndə çatmamış bir kilometr falan fırlanıb Şuşaya elə gəlmək olur. Yəni, əgər bizim o qoşunlarımız Muxtar kənddədirsə, onların hərəkət trayektoriyası gəlir buradan, Muxtar kənddən çıxır və gəlir Şükənd azad olunmalıdır. Şükənd, mən sizə deyim ki, Şuşa ilə eyni səviyyədədir, hətta Şuşadan bir qədər hündürdə yerləşir və Şükəndin azad olunması Şuşanın nəzarət altında saxlanılmasına gətirib çıxara bilər. Və yenə dedim, Muxtar kənddən gəlməliyik Daşkənd istiqamətinə, yəni yolla gəlirik. Yəni bu dağ-dərəyə, tankı, meşəyə salmaq olmaz bu uçurumlara. Bu yolla gəlirik və bu yolla gələrkən biz yenə deyirəm, Daşkəndə az qalmış, buradan fırlanıb gəlməliyik Şuşaya bu yolla və bu yol da fikir verin Xankəndinin yanından keçir hardasa, Xankəndinin nəzarətindədir və Xankəndinin də ərazisini bu arada görmüş olduq, çox böyük bir ərazisi varmış və ermənilərin kompakt şəkildə ən çox yaşadığı ərazidir bu və ona görə də bunları özlərinə paytaxt seçiblər, Qondarma Dağlıq Qarabağın paytaxtı. Və buradan gələ bilərik. Yəni, bu versiyalar bir qədər məntiqli görsənmir. İkinci bir versiya Şuşaya Hadrutdan gəlinməlidir. Hadrut qəsəbəsindən gəlməkdir. İndi mən sizə Hadrutu göstərəcəm. Burada mən bir xəritə çəkmişəm özüm üçün. Bilirsiniz ki, Azərbaycan ordusu ilk öncə haranı aldı? Cəbrayıl rayonunu işğaldan azad olundu. Füzuli rayonu işğaldan azad olundu. Baxın, daha doğrusu sonra Hadrut azad olundu və sonra Füzuli azad olundu. Hadrutdan da gedən yollara baxdım və maksimum şəkildə yaxınlaşdırıram. Və bu yollar, belə deyək də, belə bir yol var. Bu yol gəlir, bu yol gəlir. Mən indi sarı ilə şanlanmışam. Burada bir kəndə gəlir, çıxır. Bu hansı kənddir? Kənd demək olmaz, böyük qəsəbədir əslində deyəsən. Böyük qəsəbənin adını bir dənə oxuyum. Böyük Tağlar qəsəbəsi. Çox böyükdür həqiqətən də. Fikir verin, Peykidən çəkilmiş görüntülərində də burada yaşayışın olduğu aydın şəkildə görsənir. Çünki evlər təzədir, dam örtükləri təzədir. Və böyük tağlardan sonra da müəyyən bir yol tapdım bura qədər, amma müəyyən yerdə yolu itirdim. Yəni, magistral yoldan söhbət gedir. Yəni, bu dağ-dərə yollarından yox, magistral yolları itirdim. Yəni, burada artıq yol gedib bir meşəliyə dirənirdi və ondan sonra buradan, bu istiqamətdən Şuşaya doğru gələn ciddi bir yol tapa bilmədim xəritədə. Yəni, dağ-dərədir hamısı. Və ona görə növbəti bir yolu incələdim. Bu yol, bilirsiniz ki, artıq Zəngilan rayonu da işğaldan azad olunub və bura Zəngilan rayonu ərazisidir. Bəli, Zəngilan azad olunub və Zəngilandan sonra rəsmi şəkildə Qubadlının, mən sizə göstərəcəm, Qubadlının azad olunma, bura Qubadlıdır, Qubadlının azad olunması və Laçın dəhlizinin ələ keçirilməsi ilə bağlı böyük ümidlər var, böyük ehtimallar var, rəsmi şəkildə açıqlanmayıb. Əgər Laçın dəhlizi ələ keçirilibsə, Şuşaya ən uğurlu hücum buradan gedə bilər. Çünki həm məsafə olaraq Hadrutdan da yaxındır,
və digər ərazilərdən də yaxındır. Və buradan magistral yol birbaşa Şuşanın elə bir istiqamətinə gedir çıxır ki, baxın, Şuşanın elə bir istiqamətinə gedir çıxır ki, buradan düşmənin müdafiə olunması məsələsi bir qədər çətinləşə bilər. Fikir verin, mən bu yolu gəlirəm sizin üçün. Bəli, bu yol gəlir, baxın, buralara bir yerə çıxır və Xankəndindən nəzarət eləmək bir qədər çətinləşir, çünki məsafə var arada və buradan bu mövqeləri, buradakı yüksəklikləri tutub, buradakı yüksəkliklərə qoşunları yerləşdirib, buradakı yüksəkliklərə tutub, Şuşanı nəzarətdə altına saxlamaq olar və giriş məsələsində də bax, buradan girmək olar, Şuşaya girmək olar, buradan ordudan söhbət gedir, yəni texnikalardan söhbət gedir, buradan giriş eləmək olar. Əgər orada bir müdafiə varsa, yəni bildiyimə qədər insanlar, yerli əhali çıxardıblar Şuşadan. Şuşada yalnız hərbiçilər döyüşür, hərbiçilər var və onlar müəyyən bir müdafiə qurublarsa və Pənahəli xanın da seçdiyi kimi çox taktiki bir yerdir, onu bilirik. Yəni, müəyyən bir məsafələrini qurublarsa, biz onları mütləq əvvəlcədən zəiflətməliyik, amma zəiflədəndən sonra da tam azad eləməkdən ötürü girməliyik. Çünki artıq buralar tutulubsa və buralar eləyibsə, bunlar buradan çıxmayacaqlar və müəyyən qədər güclər çatdığı qədər burada müdafiə olunmağa çalışacaqlar. Çünki çıxıb hər hansı bir yerə gedəndə bayraqlar onları görəcək və məhv eləyəcək. Ona görə də dostlar, indi inşallah ki, əgər Azərbaycan ordusunun Şuşaya girməsi məsələsi həqiqətdirsə, çox böyük həqiqətlərdən biri də Laçın dəhlizinin, Laçın koridorunun əldə keçirilməsi məsələsidir. Çünki Laçın koridorunun ələ keçirilməsi ilə Şuşaya giriş tam, belə deyək də, mümkün ola bilər. Və Azərbaycan ordusunun hərəkətini bir daha mən sizə göstərmək istəyirəm dostlar. Baxın, buradan, cənubdan bu şəkildə gəldik və bu şəkildə işğaldan azad olundu. Şimal tərəfdən isə biz hazırda Murov dağını azad etmişik. Rəsmi olaraq budur. Rəsmi olaraq deyilən budur. Bura Murov dağıdır. Bəli, Murov dağı. Və fikirləşirik ki, Kəlbəcəri də götürək. Baxın, bu sarı xətt üzrə hərəkət nəzərdə tutulur və buradan da gəlib Laçın dəhlizinə birləşir. Hər iki tərəfdən Laçın dəhlizinə birləşəndən sonra zaten, hər iki tərəfdən Laçın dəhlizinə birləşdiyimiz anda nə olur? Ermənistanla sərhəddə Azərbaycan ordusunun qoşunları girir və digər ərazilər Azərbaycanın sərhəddi daxilində qalır. Yəni, Xankəndi, Xocavənd, Ağdam və digər işğal olunmuş rayonlarımız. Yəni, əsas məsələ, indiki halda əsas məsələ Laçını dəhlizini və Laçın rayonunu nəzarətə götürmək, Kəlbəcəri işğaldan azad eləmək və Qubadlının və Zəngilanın yerdə qalan kəndlərini azad eləməkdir. Bunlar zaten azad olunandan sonra Şuşa da, Xankəndi də, Xocavənd də, Xocalı da, bunlar hamısı qalır bizim sərhədlərin içərisində, yəni daxildə qalır və onların təbii ki, orada separatçılar ola bilər və yaxud da orada terrorist, erməni terrorçuları bir qədər mübarizə apara bilərlər. Amma bizim sərhədlərimizi tam əhatə edəndən sonra onların orada çox güc gətirə bilməyəcəkləri məlumdur hamıya. Əsas iki köməkləri bağlanmalıdır. Bunlardan biri tamamilə bağlanıb, bunlardan biri İranla olan sərhəddir. Baxın, bu hissə tamamilə nəzarətə götürülüb. Bu çox bir taktiki gediş olundu. Bu Araz çayı da fikir verin. Araz çayı boyunca bütün ərazilər götürüldü nəzarətə və ermənilərin indi də hal-hazırda çox böyük ehtimalla ümid yeri olan
və burada Laçın dəhlizinin ələ keçirilməsi ilə də ermənilərin belə deyək də Dağlıq Qarabağa hər hansı bir silah-sursat daşımağı, ərzaq daşımağı və yaxud da digər yardımları daşımağının qarşısını alacağıq. Bir yerdə bu Kəlbəcər Zond yolu qalır. Kəlbəcər Zond yolu da Murovdan nəzarətə götürüldüyü üçün faktiki olaraq Ermənistan özü də bəyan edib ki, biz bu yolu bağlamışıq. Bu yoldan söhbət gedir. Bu yolu bağlamışıq. Çünki bu yol Murov dağından Azərbaycan ordusunun nəzarətindədir və nəzarətdə olduğu üçün də Murov dağından bu yol, baxın, Murov dağından bu yol tam görünür və burada hərəkət edən texnikaları asanlıqla vurmaq olur. Ona görə də bu yolu bağlayıblar. Yəni, bunların hazırda Laçın dəhlizi ilə gəlib getmə imkanları var rəsmi xəbərlərə görə. Amma inşallah ki, o xəbərlər də tezliklə Laçın dəhlizinin azad olunmasını göstərər və biz qələbəni tam qeyd edə bilərik. Həqiqətən də Laçın və Kəlbəcərin azad olunması qələbənin tam qeyd olunmasına gətirib çıxaracaq. Çünki hər bir rayon ortalıqda qalacaq. Şuşa, niyə görə Şuşa önəmlidir, niyə görə Şuşa tutulmalıdır? Bunu da yəqin ki, hamımız bilirik. Şuşa ona görə önəmlidir ki, Şuşa strateji cəhətdən bir qala rolunu oynayır. Həm də Şuşa simvolik cəhətdən, belə deyək də, bizim üçün simvolik cəhətdən Dağlıq Qarabağa, hansı ki, ermənilərin daha çox yaşadığı, yəni 200 il əvvəl köçürülmüş nəticəsində 12 rayon içərisində 5 rayon Dağlıq Qarabağ adlanır və o 5 rayonda daha çox onlar məskunlaşdırıblar. Amma bir Şuşa istina olmaqla, yəni Xankəndində və digər rayonlarımızda onların sayı daha çox idi. Amma Şuşada sırf Azərbaycanlılar yaşayıblar həmişə. Düzdür, ermənilər də olublar az-maz, amma əsasən Şuşa Azərbaycanlıların məskunlaşdığı bir yer olub, Azərbaycanın mədəniyyət mərkəzidir və ona görə də bunun simvolik cəhətdən də Şuşanın bizim üçün faydası var, həm də strateji cəhətdən. Şuşa azad olunanda hündürlük baxımından digər yerlərdən üstün olduğu kimi buradan Laçını da və digər əraziləri də nəzarət altında saxlamaq olur və ermənilərin nəfəsini kəsəcək və ən əsası da Şuşanın azad olunması Xankəndinin nəzarətdə saxlanılması deməkdir ki, Xankəndi də bu Dağlıq Qarabağın ən, belə deyək də, strateji və eyni zamanda əhalinin sıx yaşadığı bir zonadır və fikir verin, çox böyük bir şəhərdir və Azərbaycan şəhəridir təbii ki. İnşallah ki, bu şəhərlərimiz hamısı da işğaldan azad olunacaq. Dostlar, mən sizə bir faktı da nəzərinizə çatdırmaq istəyirəm. Kəlbəcərlə bağlı xüsusi bir məlumat vermək istəyirəm. Kəlbəcər bildiyiniz kimi Azərbaycanın ən böyük rayonudur ərazisinə görə. Fikir verin, mən sizə bu ərazini göstərəcəm, bu rayonun ərazisini göstərəcəm. Fikir verin, bu qırmızı dairədə, qırmızı dairəyə alınan, qırmızı dairəmiz getdi, bir daha yazıram. Bu qırmızı dairənin içərisindəki Kəlbəcərdir. Sahəsi 3050 kvadrat kilometrdir və mən sizə bir faktı deyim ki, dostlar, Dağlıq Qarabağa aiddir, deməli 5 rayona aiddir. Xocavənd, Xocalı, Şuşa, Ağdərə, Xankəndi. Və bu Dağlıq Qarabağın 5 rayonu boydadır hardasa Kəlbəcərin ərazisi. Təxminən 4000 kvadrat kilometr Dağlıq Qarabağın ərazisidir. Kəlbəcərin ərazisi isə 3100 kvadrat kilometrdir təxminən. Və Kəlbəcərin işğaldan azad olması da ona görə çox vacibdir. Kəlbəcərin işğaldan azad edilməsi həm strateji baxımından, yəni şimal tərəfinin tamamilə ələ götürülməsi deməkdir. Kəlbəcər Zond yolunun ələ keçirilməsi deməkdir. Eyni zamanda da ümumiyyətlə Qarabağın işğal olunmuş ərazilərin daha doğrusu böyük bir faizinin
azad edilməsi deməkdir. İşğal olunmuş ərazilər, çünki biz digər rayonlara baxdıqda, Füzuli, Cəbrayıl, Zəngilan, Qubadlı rayonlarına baxdıqda Füzulinin Kəlbəcərin 1/10 qədər olduğunu görürük. Ona görə də bu ərazinin də Kəlbəcərin də azad olunması İnşallah ki, yaxınlarda olar və Kəlbəcər tərəfdən əsasən də Morov yüksəkliyinin əldə olunması elə bir çox faydalıdır. Belə dostlar, mən hər gün çalışacağam ki, analitik olaraq belə bu xəritə üzərində dayanım. Sabah Ağdam barəsində mən sizə məlumat vermək istəyirəm. Niyə görə Azərbaycan ordusu Ağdam tərəfdən hücuma keçmir, niyə görə böyük tərəflərdəndir və Ağdama niyə girə bilmirik və yaxud da girmirik kimi suallara cavab verməyə çalışacağam. Əgər videomuzu xoşladısa, yəni bu kimi şərhlərin davamını etməyini istəyirsinizsə, o zaman videonu bəyənərək paylaşmağı unutmayın. Allah Azərbaycan ordusunu qorusun. İnşallah ki, qələbə yaxındadır. İnşallah ki, tezliklə Azərbaycan ordusunun zəfər xəbərlərini eşidəcəyik. Ali Baş Komandan başda olmaqla Azərbaycan ordusu tarix yazır və Azərbaycan hal-hazırda dünyanı mat qoyur və həqiqətən də yaranmış erməni mifini dağıdırıq artıq biz və bunu da dağıtmaqda davam edəcəyik ki, Allah ordumuzu müzəffər eləsin, yaşasın Azərbaycan, yaşasın Azərbaycan ordusu. Qələbə bizimdir, Qarabağ Azərbaycandır.